Bir qəfil şıdırığı yağışa düşdüm. Qopdu hıçqırığı kədər selinin. Ölümün adını çox eşitmişdim. Bu dəfə özünü gördüm ölümün. Bir ulduz axırdı ömrün göyündə. Elə bil soğulub tükənirdi qan. Dünyanın ən ağır yükü çiynimdə yollar əyilirdi ağırlığımla. O qədər dolmuşdu, göllənmişdi ki, qəmkədər sardan gözlər tox idi. Göz yaşı yollara çilənmişdi ki, qəbristan yolunun tozu yox idi. Mən idim sevinci ölən, üzülən, bu da qəm küləyi, kədərin ətri. Göz yaşım deyildi axan, süzülən, gözüm tökülürdü atamdan ötürü. Kövrək xasiyyəti pilədən pilə, can qurban edərdi adamdan ötürü. Sən demə adamlar bir yana, hələ ölüm də ölürmüş atamdan ötürü. Səkkiz qat torpağa enibdi kökü, torpağa belə kök atan olmayıb. Ölüm rəymə girib görsün ki, atalar ölməyir, atam ölməyib.